Hədis belədir: min kərəmil mər bukauhu ala ma məza min zamanı. Buyurur, bir kişinin böyüklüyünün, əzəmətinin, ləyaqətinin, şərəfinin əlaməti budur ki, boş yerə hədər elədiyi zaman üçün otursun, ağlasın, göz yaşı töksün. Bu böyüklük əlamətidir əleyhissalamın nəzərincə. Böyük kişilər, ləyaqətli insanlar öz zamanının qədrini o qədər bilir ki, itirdiyi vaxt üçün oturub ağlayır və bu böyüklük əlamətidir. Əleyhissalam özü də belə idi. Şəbaniyə münacatında görürsünüz ki, nə qədər zamanı üçün təəssüflənir. Əbleytü şəbabi, cavanlığım əldən getdi deyir. Cavanlığımı itirdim. Əleyhissalam kimi bir şəxsiyyət. Zamanı haqda danışır, ağlayır. Zamanını itirməsindən şikayətlənir, ağlayır. Övladını əldən verdiyi zaman İnsan bu qədər yanmamalıdır ki, zamanını əldən verdiyi zaman yanır. Yəni, bu qədər əhəmiyyətlidir. Birinin övladı əlindən gedir, necə yandırır onu, ondan daha artıq zamanının əlindən getməsi, boş yerə sərf olunması onu yandırmalıdır. Sərvətindən daha çox, övladından hətta daha çox zaman dəyərlidir insan üçün. Zaman üçün ağla, heç nə üçün ağla deməyiblər. Əksinə deyir, mal əlindən getdi, ağlama, ayıbdır. Adam oturub, kişi də oturub malı əlindən çıxıb deyə oturub təəssüflənib ağlamaz. Mal gəldi, gedərdi. Amma zaman əldən gedibsə, əleyhissalam tövsiyə eləyir, təkid eləyir ki, ağlayasan, o qədər qəmlənəsən. İmam Səccad əleyhissalam buyurur ki, təəccüb eləyirəm, insanlar dinar dirhəmlərini əldən verəndə təəssüflənirlər, amma hər gün gecə, axşam, qürub vaxtı, gün batanda günə baxıb heyfslənmirlər, qəm ürəklərini bürümür. Ki, bir gün də ömrümdən getdi, bir daha qayıtmayacaq. Ömür gedirsə, gün getdisə, gedər gəlməzə gedir, yəni qayıtma ehtimalı yoxdur onun. Bu günün qayıtma ehtimalı yoxdur, mümkün deyil. Zaman sərvətdən daha dəyərlidir. Milyardı olan insan nə qədər pul xərcləsə, vəsait xərcləsə, bugünün bir saat əvvəlki vaxtını qaytara bilməyəcək. Bugünün yarım günü ki, keçib günorta vaxtında yox, o zamanı, keçən zamanı heç nə ilə qaytara bilməyəcək. Min kərəmil mər bukauhu ala məza min zamanı. Bir kişinin böyüklük əlaməti budur ki, əlindən gedən zaman üçün təəssüflənsin. Böyüklüyün iki əlamətini də buyurur. Biri də ki, hubbul vətən. Böyüklüyün bir əlaməti də vətən məhəbbətidir, vətən sevgisidir. Böyük insanlar vətəninə sadiq olur, vətəninə bağlı insanlardır. Torpağını, vətənini sevən insanlardır. Bu böyüklük əlamətidir. Kiçik insanlar vətən anlayışı yoxdur onlar üçün. Onlar üçün ancaq mən anlayışı var. Amma böyük insanlar vətən dərdi çəkir. Yaşadığı torpağın dərdini çəkir. Bu böyüklük əlamətidir. Bir də böyük insanların əlaməti budur ki, köhnə dostlarını qoruyurlar. Bu böyük adamlara xasdır. Cılız insanlar gündə biri ilə dostluq eləyir, dost itirən olarlar. İnsan nə qədər kiçikdirsə bir o qədər dost itirəndir, amma dostluqda davamlı olan. Görürsən, məsələn, indi azalıb belə adamlar. Keçmişdə 20 ilin, 30 ilin dostları bir-birindən dostluq eləyirdilər, dostluqları da möhkəmlənirdi. Çünki hər şey zaman keçdikcə köhnəlirsə, dostluğu zaman daha da möhkəmləndirir. Dost itirməz böyük insanlar. Hər söz söhbətə görə, hər narazılığa görə dost itirməz. Bir insanın dostluğu uzun müddətlidirsə, deməli qəlbi genişdir. Çünki ortada olan narazılıqları həzm eləyə bilir. Bu böyüklük əlamətidir. İnsanlar nə qədər dostlarını çox qoruyurlarsa, dostluqları davamlıdırsa, insanın qiymətini vermək üçün kifayət eləyir. Birinə qiymət verəndə görəsən, məsələn, 3 il bundan qabaqki dostunu bu il itirir. Ondan sonra 1 il biri ilə dostluq eləyir, onu itirir. Hey dostlarını dəyişir, deməli bu kiçik adamdır. Dostla dost arasında söz də olar, narazılıq da olar. Böyük insanlar onu həzm eləyir, üzə vurmur, kəsdiyi çörəyə dəyər verir. Təəssüf ki, get-gedə bu adamların sayı azalır. Dostluğu pozmaq asan olub indi insanlar üçün. Amma əleyhissalam buyurur ki, böyük insanın əlaməti biri də budur ki, köhnə dostluqlarını qoruyar.
Doğrudan da insan təcrübə eləyir, görür ki, bəzi köhnə dostlarına baxırsan, görürsən zamanın sınaqlarından artıq çıxmısan bunlarla, bu insanlarla. Bu insanlarla həyatın istisini, soyuğunu dadmısan, keçmisən müəyyən mərhələlər, insan dəyər verir o dostlarına, keçmiş dostlarına, ona xüsusi qiymət verir. Onlar da dəyərli insandır ki, səni itirməyiblər. Sənə də Allah bir neymət verib ki, onların qədrini bilmirsən. Bu, xüsusi bir neymətdir insanlar üçün. O mövzumuzdan kənarda deyə toxunmaq istəmirəm, zaman haqqında danışırıq. İnsana dəyər verir, bəzi gözyaşı var. Bəziləri ki, kişi ağlamaz. Bu söz çox işlənir, kişi ağlamaz. Bu səhv sözdür. Kişi özündən dəyərsiz şey üçün ağlamaz. Kişi hər şey üçün ağlamaz, belə desək daha düz. Amma bəzi şeylər var ki, onun üçün ağlamaq kişilik əlamətidir, əksinə. Kişilik əlamətidir ki, kişi elə bu işlər üçün ağlayar. Əli əleyhissalam kimi bir kişi gecə qaranlığında ağlayırdı. Ağlayırdı. Allahın görüşünün şövqündən ağlayırdı. Bu onun əzəmətini azaltmırdı, daha da böyüdürdü. Onun kişiliyi elə bu göz yaşından qaynaqlanırdı. Bəzi şeylər var ki, kişi onlara gərək ağlasın. O ağlamalı şeylərdən biri də zaman itkisidir. Kişi oturar, öz itirdiği zamana o qədər təəssüflənər ki, göz yaşı tökər, ağlayar. Zaman itirmişəm. Yəni, böyük itki, ağır itki üz verib mənə. Ağır itki üz verib. Ömür çox qısadır, çox qısadır. Onun hər anı heyifdir, əldən getdi, boş yerə getdisə, çox heyifdir. Keçmişdə əldən verdiyimiz zaman üçün təəssüflənməyimiz, gələcəkdəki zamanın qədrini bilməyimizə xidmət eləyir. Səbəb olacaq ki, biz qalan ömrümüzün qədrini biləcəyik. Bir insan keçmişinə təəssüflənirsə, gələcək zamanın qədrini biləcək, ona dəyər verəcək. Bir insan da zamana dəyər verirsə, onun əlaməti budur ki, keçmişdə itirdiyi zaman üçün göz yaşı töksün, bu həddə qədər. Yəni, demir təəssüflənsin, bukauhu deyir. Bukauhu yəni ağlamaq, buka ağlamaq deməkdir. Göz yaşı töksün, təəssüfün ən nəhayət həddi oturub bir şeyə ağlamaqdır. Otursun desin, həyatdan yaxşı istifadə eləyə bilmədim, yaxşı dəyərləndirə bilmədim. Bunun təsiri çox müsbətdir. İnsanın ruhuna səfa gətirir bu gözyaşı. Gələcək zaman sonunda bir hədis deyəcəm ki, bədbinliyə qapılmasın insan. Çünki insan keçmişə çox həsrət çəkəndə ruhdan düşə bilər. Bunun da qarşısını almaq üçün bir hədis də deyəcəm gələcək zaman üçün. Çünki insan o qədər də qəmlənməməlidir ki, depressiyaya düşsün və ümidsizliyə qapılsın. Qəm o həddə olsa artıq ifrat dərəcədədir. Qəm o həddə gedib çatmamalıdır. Təəssüflən, göz yaşı tök, yəni zamanın qədrini bil sadəcə. İnanın mənə, zamanınızın, ömrünüzün, bax bir saniyəsin, inanın mənim bu sözümə. Ömrünüzün bir saniyəsini tərəzinin bir gözünə qoyun, bütün dünya və onun içindəkiləri bir gözünə, and olsun Allaha, o bir anın qiyməti ondan artıqdır. O bir anı bu dünyaya dəyişsən, hamısına ziyan eləmirsən. Çünki o bir anı bilirsiniz nəyə çevirə bilərik? Əbədiyyətə, əbədi neymətə çevirə bilərik. Ona görə bu bir anı deyir, dünya üçün ah çəkməyə dəyməz. O an hədər oldu. Dünya çox aşağıdır. Bizim ömrümüzün hamısını demirəm, bir saniyəsi belə dünyadan dəyərlidir, qiymətlidir. Milyardlardan dəyərlidir. Milyardlarla ölçülməz bir neymətdir. Bir müddət verib Allah bizə ki, onun hər anı bizə Allaha yaxınlaşdırmalıdır. Bu zamanın hər anı bizə Allahın rizayətini, razılığını qazandırmalıdır. Görün, nə qədər qiymətli bir məfhumdur ki, bu zamanın hər anı Allah razılığını əldə eləmək üçün bir fürsətə çevrilir. Allah razılığı heç bilirsiniz nədir? Allah bir insandan razıdır. O nəyin hesabına olur? Sərf olunan zaman hesabına. Zamanın dəyərli xərclənməsi Allah rizayətini cəlb eləyə bilər. Və gələcək haqqındakı hədisi deyim. Yenə də Əli əleyhissalam buyurur ki, bəqiyyətu umril mümin la qiymətə laha yudriku biha ma qad mat və yuhyi ma fat. Və yaxud da üzr istəyirəm, yudriku biha ma qad fat və yuhyi biha ma mat. Buyurur ki,
Müminin ömrünün qalan hissəsinin, hamımızın ömrümüzdən biraz qalır, nə qədər qalır Allaha məlumdur. Ömrünün qalan hissəsinin qiyməti yoxdur. Qiyməti yoxdur, bəzən çox dəyərsiz şeydir, deyir, bunun qiyməti yoxdur. Yəni, heç bir şey verir. Bəzən də deyilir ki, qiyməti yoxdur, yəni çox qiymətlidir. Burada o mənadadır ki, yəni heç nə ilə ölçülməz. Ömrün qalan hissəsinin qiyməti o qədər dəyərlidir ki, heç nə ilə ölçülməz. Niyə görə bu qədər qiymətlidir? Niyə görə ömrün qalan hissəsi bu qədər dəyərlidir? Buyurur ki, əldən verdiyini keçən ömürdə qaytara bilər. Öldürdüyünü dirildə bilər. Yəni, bu fürsət o qədər dəyərlidir. Nikbinlik verir insana. Əvvəl deyir, ağla keçmişə, amma bədbinliyə qapılma, nikbin ol. Çünki qalan ömrünün qiyməti keçmişdəkindən daha qiymətlidir. Niyə? Çünki gələcəkdə keçmişdə itirdiyi dirildə bilərsən, bərpa eləyə bilərsən. Əldən verdiyi yenidən qaytara bilərsən. Həm də gələcək ona görə keçmişdən qiymətlidir ki, gələcəkdə keçmişin təcrübəsi var. Keçmişin təcrübəsi var. Peşman ol, narahat ol, qəmlən, amma gələcəkdə bərpa elə. İtirdiyi təzdən çalış, qazanasan, əldə eləyəsən. Odur ki, ömrün qalan hissəsində qədrini bil. Allah fürsət verir, ürək dirək verir bizə. Keçmişdə zaman itirmisən, qəmlən, ağla, amma ruhdan düşmə. Gör Allah bizlə necə davranır. Fürsət verir, deyir, ruhdan düşmə. Qədrini bil qalan ömrümün. Biri oturdu yana-yana ağladı keçmişinə. Allah deyir, mənə bax, mənə bax. Ağladın, qəmləndin, çox dəyərli. Amma eybi yoxdur, fürsət qalıb hələ. Fürsət var hələ. Kompensasiya eləyə bilərsən itirdiyi. Gələcək ömrünün da qədrini bil. Yubəddilü seyyiat bil həsənat. Pisliyi yaxşılığa çevirən Allahdır. Pisliyi bağışlayan yox. Biri var deyək ki, pislikləri bağışlayan Allahın rəhmətinə bax. Buyurur ki, pisliyi yaxşılığa çevirir. Günahı savaba çevirir. Bu fürsət var insan üçün. Gələcək nə qədər qalıb? Kim burada ömrünün nə qədər qaldığını bilir? Kim burada oturanlardan bilir ki, axşam sağdır yoxsa yox? Heç kəs bilmir. Ki, axşam bax, sabah bu vaxtı bu dünyada var yoxsa yox? Çoxları ilə dünyadan köçənlər bugün bizim kimi idilər. Sabaha yoxdular. Bugün evində, yatağında yatıb çox adamlar. Sabah axşam torpağın altındadır. Özü də bilmir ki, sabah da bu yatağa girənməyəcək. Bilinmir o nə qədər fürsətdir. Amma nə qədərdirsə, indi içindəsən, indi zamanın içindəsən, qədrini bil, dəyərləndir. Bir zamanda 100 iş görə bilərsən, ən səmərəli işi seç. Bu çox mühüm məsələdir. Yəni, düşünməli olduğumuz məsələlər bunlardır. Biz hər şeydən düşünürük bu şeylərdən başqa. Biz elə sağa sola zamanımızı xərcləyirik ki, elə bil ki, çox dəyərsiz bir şeydir. Elə bil ki, kimsə bizə zəmanət verib ki, narahat olma, çoxdur vaxt. Bu çox böyük bir xəstəlikdir insan üçün. Otur, düşün, bu şeyləri düşün. O qədər ki, dünya işlərini düşünürsən, ondan çox bunu düşün, dünya düzələcək onda. Dünya belə bir şeydir ki, dərdin çəkdikcə sənə naz eləyir. Dərdin çəkdikcə sənə naz eləyir. Dərdini ürəyindən çıxardırsan, onda sən başlayırsan ona naz eləməyə. Bu dünyanın qaydasıdır. O özünü sənə təklif eləyir, sən deyirsən, get. Amma yox, sən dalıca düşəndə o səndən qaçmağa başlayır. Fikrimi ona sərf eləmə, fikrimi buna sərf elə ki, gör, mən bu an 100 dənə iş görə bilərəm. Ondan ən faydalısı hansıdır, onu görüm. Ən dəyərlisi hansıdır, onu görüm. Bax, indi gəlib burada oturmuşsunuz, mən deyərəm ki, cümə günü ən qiymətli vaxtınızı burada sərf edirsiniz. Bunu mən özümdən demirəm, Allah Quranında buyurur. Ya eyyuhəl-ləzina amanu, İza nudiyə lis-salati min yevmil cumu'a. Elə ki, namaza çağırıldınız, ey möminlər, möminsinizsə əgər. Fəs'av ilə zikrillah, Allahı zikr eləməyə tələsin, yəni məscidlərə gedin. Və zərul bəy', ticarəti, alış-verişi buraxın. Zalikum xeyrul lakum in kuntum ta'lamun. Bu sizin üçün daha xeyirlidir. Bu zamanı bu işə ayırsınız, daha xeyirlidir. Kaş bilərdiniz. Kaş bilərdiniz ki, milyardlarla ölçülməz burada oturduğunuz bir saat.
İrta'u fi riyazil cənnə. Peyğəmbər özü buyurur. Buyurur, cənnət bağlarını gördünüz, ona tələsin, ona doğru gedin. Soruşdular, ya Rasulallah, cənnət bağı yer üzündə də mümkündür. Buyurdu, bəli, o nədir? Buyurdu, məcalisə zikr. Zikr məclisi. Zikr nədir? O demək deyil, otursun insanlar təsbih götürsün, desin Subhanallah. Zikr, yəni o yer ki, Allah yaduza düşür. Zikr məclisi bu deməkdir. O məclis ki, orada Allah yaduza düşür, ona tələsün, o cənnət bağlarından bir bağdır. Ömrümüzün ən qiymətli anlarını burada yaşayırıq. İstiyə soyuğa baxmadan, uzaqdan, yaxından vaxt sərf edirik, gəlirik, heyif deyil bu vaxt. Bunun üçün zəhmət çəkməyinə dəyər. Zəhmət çəkməyinə dəyər. Da bundan vacib bir iş çıxmasa, bəzən olur ki, bir insan ölür, ona nicat verməliyəm. Orada deyir, cümə namazını saxla, get insana nicat ver. O istisna hallardır. Hər dəqiqədə demə ki, bu işim cümədən vacibdir. Onu hər dəqiqədə deyənməzsən, o istisna hallardır ki, bəzən ola bilər ömürdə. Əgər öz əlindədirsə, öz ixtiyarındadırsə əlbəttə. Zaman çox mühümdür. Zamanı insan gərək tələf eləməsin. Bir gün zamanın hamımız qədrini biləcəyik. Hamımız. Nə vaxt qədrini biləcəyik? O vaxt ki, qəbrin içinə qoyulduq. Qəbrin içinə qoyulduq. Cəmaat gedən kimi ayılacaq, deyəcək, vay ömür nə qiymətli sərmayə imiş. Ömrün orada hər dəqiqəsinin qiymətini biləcək. Neçə şey üçün insan heyfslənəcək, biri də ömür üçün. Və fürsət verilməyəcək. Rabbirciuni, hamının duası bu olacaq. İlahi, qaytar məni dünyaya. Cavab nədir? Kəlla, qəti qadağandır. Danışma heç bu barədə. Qayıtmaq yoxdur. Bir dəfə verildi fürsət, da dönmək yoxdur. Mümkün deyil qaydası. Amma bugün sevin ki varsan, nəfəs alırsan, deməli fürsət var. Bir gün bu günümü arzulayacaqsan. Burada oturmağın həsrətini çəkəcəksən. Ölülər indi dirildəsən, nəyin həsrətini çəkirlər? O anları ki, hədər veriblər, deyərlər ki, təzdən qaytar, Allah yolunda sərf edeyim o zamanı. Nə qədər çəkəcək bilinmir bu fürsət. Hər günün qədrini bil. Səhər duranda sübh namazını qıla bilsən əgər, Allah eləməsin, sübh namazına dura bilsən, namazı qılandan sonra dinən ki, bəlkə də ömrümün son günüdür bu. Və həqiqətən də bəlkə də elə doğrudan da son günüdür. Çünki günlərin biri onsuz da son gün olacaq. Sən dedin də, demədin də, dinən bəlkə də ömrümün son günüdür bu. Axırıncı fürsətdir verilib mənə. Və belə yanaşsaq, onda hər şeyə sərf eləməliyik ömrümüz. Bir işə zamanı sərf eləyəndə eləməmişdən qabaq deyən, dəyər yoxsa yox. Dəyərsə gedim dalıca, dəyməzsə yox. Elə bilirsən, gedirsən bir şey almağa, məsələn, telefon almağa. Yolda birini görürsən, deyib, bu qiymətə maşın ala bilərsən, məsələn deyirəm. Ağıllı adam neyniyər? Gedər, həmin sərmayəyə daha qiymətli bir şey alar. Ömrümə də deyirəm, bu anları ki, bu işə sərf elədim, hələ günahdan danışmıram, 2 savabdan danışıram. Bundan daha artığını əldə eləyə bilərdim. Amma müminin fikri, zikri bu məsələlərə sərf olunur. Bu işlərlə məşğuldur. Ömrünə dəyər verir, ömrünü faydalı keçirdir, özü üçün, başqaları üçün. Zamanı hər yerdə sərf eləmək qadağandır, bunu yadda saxlasın insan, qadağandır. Özünə qırmızı xət müəyyən eləsin. Heyfdir bu ömür, otur oyun oyna, 1 saat, 2 saat, əldə telefon oynayırlar görsən. Yekə kişilər. Fürsət tapan kimi elə bil ki, nəsə bir şey əldən gedir, otur bir oyunu açır, oynayır 1 saat. Hədər eləyir ömrünü, boş eləyir ömrünü. O verilişə bax, sosial şəbəkədə səhər açılandan axşama qədər orada bir şey yaz, o bir söz desin, sən bir söz deyən, ömrünün anları hədər olsun, getsin. Sosial şəbəkə onun üçündür ki, insan qısa müddətdə faydalansın, ünsiyyət zəruri varsa, eləsin, çıxsın oradan. Bunu ömrünün, gününün bütün hissəsini bu şeylərə sərf eləməsin. Heyf olur ömür. Mən fəsaddan, günahdan danışmıram, günaha sərf olunmaqdan danışmıram. Mən dəyərsiz yerə sərf olunan vaxtdan danışıram. Hər film çıxdısa gedim onu alıb hökmən baxmalıyam, təzə kinodur.
Oturub ona baxmalıyam bir-bir. Hər təzə oyunu oynamalıyam. Bunlar yaxşı şeydir, qısa müddət, istirahət üçün, qısa müddət. Adam filmə də baxar faydalanmaq üçün. Qısa müddətdə həm istirahət üçün, həm də fayda əldə eləmək üçün. Çox şey qayıda bilər, pul bugün əldən çıxıb sabah qayıdar, sağlamlıq çıxıb yenə də müalicə eləyərsən, qismən qaytara bilərsən. Amma zamanı heç cür milyardları xərcləyəsən, bir saniyəsini qaytara bilməyəcəksən. Heyifdir. İnsan özünə desin ki, çox heyifdir zamanı boş yerə sərf eləmək. İnsan bunu düşünərsə nizamlı olar, mənəviyyatda olar insan. Niyə görə deyir, get dəfində iştirak elə. Dinimizin təkid elədiyi məsələlərdən biri də deyir, dəfn mərasimlərində gedin iştirak eləyin. Nə üçün? Çünki onun yerinə qoy. O ki, çiynində aparırsan, onun yerini özü qoyasan. Deyirlər, Allah uzaq eləsin. Məndən uzaq olsun. Vallahi onu özü o ölünün yerinə qoyanda elə bilməsən, sabah qoyacaqlar onun yerinə. Ondan sənə ziyan olmayacaq. Ölünün yerinə özünü qoy, hədislər bunu buyurur. Deyir, get qəbristana, elə bil səni apardılar, qoydular ora. Qayıdıb gələndə də elə bil ki, Allahdan icazə istədin, fürsəti verdi sənə. Bu qəbir, dəfn mərasimində iştirak eləməyin faydası. Elə bil icazə verdilər, qayıtdın. Onda ömrə baxışın dəyişəcək. Amma realda görəsən ki, özün kiminsə çiynində gedirsən. Qəbrə qoyulanda elə bil səni qoydular, amma o qaldı, sən qayıdırsan, qaydanda dinən ki, yəni mənə icazə verdi. Fürsət verdi. Dedi, yaxşı, qayıt, düzəlt səhvləri. Ömrümün bundan sonrasının qədrini bil. Ölüm bir dəfədə onu heç kəs təcrübə eləmir. Ona görə deyir, 100 dəfə özün təcrübə elə, xəyalında təcrübə elə. Çünki 2 dəfə olmayacaq axı. Birində təcrübə qazanasan, ikincisində sərf eləyəsən. Ona görə deyirsə, hər dəfə ölümü çox yad elə ki, yaşadıqca ölümü təcrübə eləyəsən. Kəfa bil mavti vaiza, bunu da əleyhissalam buyurur. Bugün hədislər Həzrət əleyhissalamdan gəldi. Buyurur ki, ölüm sizin üçün kifayət eləyir moizə eləmək, vaiz deyə. Vaiz bilirsiniz kimə deyirlər? Moizə eləyən adamı. Deyir, ölüm vaiz olmağa kifayətdir. Yəni da hədis ayə eşitmə sözdür. Ölüm bəs eləyər sizə moizə üçün. Ölümü yad eləmə insanı islah eləyər. Çünki insan ölümü yad edərsə ömrünün qədrini bilər. Ömrünün qədrini bilər. Ömrünün qədrini bilən qoymaz zamanı hədər olsun. Zamanımızın oğurları çoxalıb. Çoxları bizim zamanımızın qəsdinə dayanıb. Bu filmlərin, verilişlərin çoxu inanın ki, zamanımızın qənimidir. Reklama ayrılır, deyib bizlə qalın, maraqlı nəsə qalıb hələ, onu deyəcəm. Bu sənin zamanını oğurlamaq istəyir. Heyfdir o zamanı sərf eləyəsən, 2 müğənninin davasının görüm axırı nə oldu. Kim kimlə barışdı ya dalaşdı. Heyfdir, vallah bu insanları ələ salmaqdır. Bu insanların ömrünü oğurlamaqdır, insanları təhqir eləməkdir. 2, heç bir əhəmiyyətli olmayan insanın bir-biri ilə mənasız şey üstündə davası, çoxu da əvvəlcədən danışılmış məsələlər ki, onunla özlərini cəmiyyətə tanıttırsınlar. Görürsən, bizim insanımızın zamanını alır. O da əməlli başlı təkid eləyir. Deyir, indi reklama ayrılırıq, hökmən bizlə qalın. Çünki elə bil ki, məsələn, vacib bir məsələ olacaq burada, bir faydalı bir iş olacaq. Bunların hamısını insan düşünsün ki, bunlar doğrudan da insan ömrünün qəsdinə dayanıb. İnsanın ömrünün bir saniyəsi dəyməz o puç-puç şeylərə insan ömrünü sərf eləsin. Qiymətini əldən versin. Qarşıda əbədiyyət var və o əbədiyyəti biz burada qazanmalıyıq. Bu dəqiqələrin hər biri sonsuz bir ləzzətə də çevrilə bilər, əldən gedə də bilər. Bir gün ömür bir sandığa qoyulacaq. Orada baxacaqsan ki, məsələn deyə, neçə saatdan, keçən dəfə dedim, bəzən bizim ömrümüz məsələn 100 ildir, məsələn, ya 80 ildir, 70 ildir, ondan 10 ilin yaşamışıq. Yaşamışıq, yəni nə? Yəni faydalanmışıq. 10 yaşda elə bil ölmüşük. Qiymət veriləndə ömrü vurub çıxacaqlar, görəcəksən boş yerə gedən dəqiqələrindən Allaha görə sərf elədiyin zaman sənə qalıb. Yəni yaşadın 10 il. 10 ildə sən gərək nələr əldə eləyəsən, qazanasan. 10 ilin sayını insan da var elə 70 il ona ömür ayrılıb, 70 ili də qazancıdır onun cibində qalır. Onun üçün bir neymətdir, bir sərvətdir.
Çox misallar çəkmək olar böyük insanlardan. Böyük insanların hər biri zamanın dəyərini bilib. Onlardan biri də Həzrəti Zeynəb idi ki, İmam Səccad əleyhissalam buyurur ki, Aşura günü atam İmam Hüseyn şəhid olandan sonra, o qədər şəhid verəndən sonra axşam yenə də bibim fürsəti əldən vermədi. Yenə də gecə gördüm ki, ibadət səsi gəlir. Gecənin qaranlığında gözümü açdım, gördüm bibim yenə də gecə namazı qılır. O zamanı yenə də dəyərləndirir. İmam Hüseyn kimi böyük bir itki onu zamanı dəyərləndirməkdən uzaqlaşdırmış ki, da bugün qəmli gündür, qoy eyb yox. O qədər zamanına qiymət verir ki, o gecədə ibadətə ayırdığı vaxtını yenə də ibadətə ayırır. Hətta deyir, dəfələrlə bunu demişəm, o qədər çətin idi ki, deyir, ayaq üstə dayana bilmirdi oturan yerdə. Çünki dizinin taqəti yox idi. Amma dizinin taqəti olmaya o zamanı yenə də Allah üçün sərf eləyirdi. Dəyərli insanlar hadisələrin axarından, gedişatından asılı olmayaraq zamanlarının dəyərini bilirlər. Əllamə Təbətəbai deyə hansısa alim idi, deyir, övladını dəfn edirdilər. Qusul verəndə çəkildi, getdi bir kitabdan bir neçə dənə çıxarış elədi. Yəni o zamandan da hətta faydalanırdı ki, o elmi bir məsələni orada həll eləyirdi. İndi demirəm biz o dərəcədə böyük insanlar deyilik və övlad üçün də təəssüflənməliyik. Onlar da təəssüflənir, amma onların təəssüfü biraz başqa cürdür. Yəni indi bəziləri çıxıb deyir, ölü üçün ağlamaq şirkdir. Mən insan elə bil ki, bir kötük parçası olmalıdır. Əlindən gedən əziz adamına da Peyğəmbər də balasını dəfn eləyəndə göz yaşı tökürdü. Bu ürəyin yumşaqlığındandır, bu mərhəmətdir, bu ayrılıq qəmidir. Bunlar öz yerində, amma ən kritik dönəmlərdə belə İmam Hüseyn üçün ağlayır, yenə də o ağlamaq, o qəm onu zamanının belə deyə əldən çıxmasına səbəb olmur. Hətta İmam Hüseyn kimi böyük idi ki, onu zamanın dəyərləndirməkdən çəkindirmir. Bu zaman haqqında bu qədər. Allah nəsib eləsə, ömrümüz olsa, qismət olsa gələn cümə inşallah bu mövzunu